Erməni separatçılarına məxsus mənbələr və Rusiya Müdafiə Nazirliyi Xocalıqda atəşkəs rejiminin pozulduğunu bildirib. Global Infos xəbər verir ki, hadisədən sonra Rus sülh məramollarının Azərbaycan və Ermənistan tərəfləri ilə danışıqlar apardığı vurğulanıb. Həmçinin qeyd edilib ki, insident zamanı hər hansı tələfat qeydə alınmayıb. Separatçılar atəşkəsi Azərbaycan hərbiçilərinin pozduğunu iddia ediblər. Lakin xatırlatmaq yerinə düşər ki, Ötən gün və ondan bir qədər əvvəl Azərbaycan ordusu demək olar ki, atəş açmadan Qarabağda eləcə də Ermənistanla sərhəddə müəyyən əraziləri nəzarətə götürüb. Belə böyük əməliyyatları silah gücü ilə deyil, peşəkarlıq hesabına icra edən bir ordunun Xocavənddə bir ovuç çörtdəkintiyə atəş açması axda deyilənlər təbii ki, cəfək və təxribat məzmunlu iddiyadır. Həm separatçılar, həm də sülhməramlılar bu iddia ilə bölgədə vəziyyətin güya gərgin olması haqqında fikir formalaşdırmağa çalışırlar. Lakin bu cəhətlə Qarabağ ermənlərinin Azərbaycan cəmiyyətinə reinteqrasiyasının qarşısını almaq mümkün olmayacaq. Bakı geri dönüşü olmayan bir prosesə start verib. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.